Ərazisinin böyüklüyünə görə Ərəb dünyasında və Afrika İttifaqında ən böyük ölkə olan Əlcəzair ilə Azərbaycanı dini və mədəni dəyərlər bağlayır. Son illər bu bağlara siyasi və iqtisadi halqalar da əlavə edilib. Ölkələrimiz arasında diplomatik münasibətlər 1994-cü ildə qurulub, 2016-cı ildə Əlcəzairdə səfirliyimiz təsis olunub. 3 il sonra isə Azərbaycanda Əlcəzairin səfirliyi təsis edilib. Cənab Prezidentin Əlcəzairə səfəri istər iki tərəfli münasibətlərin inkişafı baxımından, istərsə də İslam Əməkdaşlıq Təşkilatı və ümumiyyətlə Aralıq Dənizi hövzəsində Azərbaycanın daha proaktiv xarici siyasət yürütməsi baxımından çox önəmlidir. Və istər Azərbaycan, istər Əlcəzair hal-hazırda orta güc kimi çıxış eləyirlər, regiondan hətta kənara öz siyasi, iqtisadi, mədəni güclərini proyeksiya eləyirlər. Təbii qaz istehsalına görə dünyada 5-ci yeri tutan Əlcəzair həm də neft ixracatçısıdır. Elə bu zəngin təbii sərvətlərinə görə 19-cu əsrdə Fransa Əlcəzairi işğal edib və 1,5 milyondan çox insan fransızlar tərəfindən qətlə yetirilib. Ümumilikdə 10 milyona yaxın Əlcəzairlinin fransız müstəmləkə dövrünün qurbanı olduğu bildirilir. Qarabağda yaşayan 15 min erməniyə müstəqillik tələb edən Fransa, ərazisinə görə Afrikanın və Ərəb dünyasının ən böyük ölkəsinin 11 milyondan çox əhalisinə muxtariyyət belə verməkdən imtina edib. Əlcəzair də Azərbaycan kimi minalardan əziyyət çəkir. Ermənistanın müttəfiqi olan Fransa da eyni cinayəti Əlcəzairdə törədib. Fransanın həyata keçirdiyi nüvə silahı sınaqları nəticəsində ekologiyaya və əhalinin sağlamlığına ciddi ziyan dəyib. Çox təəssüflər olsun ki, özünü demokratiyanın beşiyi sayan, özünü insan hüquqları, söz hüququnun belə demək mümkünsə atası sayan Fransanın uzun illər işğalı altında mənəvi, psixoloji, maddi təzyiqi altında yaşamış olan bir ölkədir və bəlkə də elə bu cəhətin özü də 30 ildən artıq Ermənistan tərəfindən və onun havadarları tərəfindən işğal altında qalan Azərbaycanla bir şəkildə Əlcəzairin bəlkə də taleyində bir bənzərlik vardır. Bugün Əlcəzairin Azərbaycanda xidmət, ticarət və kənd təsərrüfatı sahələrində şirkətləri fəaliyyət göstərir. 1995-2022-ci illərdə Əlcəzairdən Azərbaycana 504,9 min dollar investisiya qoyuluşu həyata keçirilib. Ötən ilin yanvar-sentyabr aylarında ticarət dövriyyəsinin həcmi 865,75 min dollar təşkil edib. Ötən ilin yanvar-sentyabr aylarında ticarət dövriyyəsinin həcmi 865 min dolları ötüb. Azərbaycanla Əlcəzair arasında ikitərəfli və çoxtərəfli əməkdaşlıq inkişaf edir. Beynəlxalq təşkilatlar çərçivəsindəki fəaliyyət də qarşılıqlı etimad və dəstəyə əsaslanır. Ayşəm Rüstəmova, ATV Xəbər.